Adım Atabayev Şahruh, mən arxitektura və dizayn kursunda oxuyuram. Bıçaqxana tələşimə, yaş vaxtımdan qızıqqanmanam, məktəb vaxtlarımdan qızıqışbaslanan, keyin kollec vaxtı podkursda tələnganman, hazır universitet arxitekturada ikinci kursda oxuyuram. Keyin şu özümə üstümdə işləş üçün yaxşıraq bilimimi aşırış üçün bir yerə dataqa gəyəmə, arxitektura kursuna. Karşılıqla bulmağa, öyümdəkilər məni qayta bu saxan təliyənim üçün qollab qollaqalla özləri nov koluna yardım gəsə, həməsini bəriyərlər mən üçün. Dərs zor bu ötüdürdü, gəyənimdən bana dərslər öz vaxtında bolardı. İş nərsə, düşünməyən nərsəni damlan özü sorasak üçün türk bərədi. Camadaşlar bilən münasabət yaxşı. Şu ola bilənəm damla yok vaxtı ya damla bağ vaxtı iş qılıb. Bilmən yerlərimizin bir-birimizdə örgətəmiz, bir-birimizdən soruyumuz. Bu şuaqlarımda futbol oynayman köpincə. Hayatta maksadım əvvəlan var şu özümü təlləyən saxamı en yaxşı mütəxəssisi olub yetişir. YouTube tamamım, instituta girgenim, iyi üzüm üstümdə işləb yürgenim. Kəmçilik kiməsə, üzüm üstümdə işləşim gərək buğanı er tərəkdən bilməyənim. Mənimcə arzuməz maksad ətiş gərək. Ya bu olsa arzularını maksada aylantırış gərək. Maksad koydun mu, ona iriş gərək.